Gençler ve İdman Nazirliği ve Azad Azerbaycan Teleradyo Şirketi təqdim edir. 3 Dünyanın en maraqlı, 2 en baxımlı layihəsi 1 Fort Bayard. Start. Bu sınaqlar cəsarət tələb edir. Gücün ve iradənin yarışında hünər göstərmək lazımdır. Azərbaycanın məşhur simalarının bir meydanda Qızıl Bayardlar naminə mübarizəsi. Təhlükələrə sinə gələn, cürət edib bu meydana atılan tanınmışların. Gözlərim açıq bilmirdim. Fort Bayard yarışı. Fort Bayard. Ən baxımlı kanal ATV'də.